Olmaz abi ya. Sen bak sala. Bana bak. Sana bir yol. Dalak ayet yok. Zey, sizin gösterişiniz varsa ben dalak ayetlerim. Problem yoktu. Ama siz səhv deyirsiniz. Səhv deyirsiniz. Polis və sürücü arasındakı anlaşılmazlığın səbəbi. Bir müddət əvvəl sizcə kim haqlıdır? Yol polisi yoxsa sürücü? Başlıqlı xəbər paylaşmışdıq. Xəbərin mahiyyəti bundan ibarət idi ki, patrul az izləyicimiz Suraxanı qəsəbəsində hərəkət edərkən ərazi üzrə xidmət aparan yol polis xidməti əməkdaşı onu saxlayır və qayda pozduğunu, bir tərəfli yolun əksinə, axına qarşı hərəkət etdiyini bildirir. Oğlum, harada gidiyorsun? Harada yazılı profil? Giriş qadağın nişan var. Harada var da, harada var. Niye orada yol ayrıcı? Hansı yol ayrıcında? Orada 3 tane 4 tane yol ayrıcı var. Ben burada. Buradan. Alt tekin yanına. Ya buradan bir taraflı yol. Niye bir taraflı yol? Burada hamza üçün nişan var diyor. Valla oraya bak sağa hareket. O ikinci yol zınakıdır. Ha ben birinciden göz dönüp gelemem. Bəli, orada zınak yoktur. Olmaz da bura gelmez. Sen bak sola. Bana bak. Sana bir yol. Dalak ayet yok. Zey, sizin gösterişiniz varsa ben dalak ayetlerim. Problem yoktu. Ama siz səhv deyirsiniz. Səhv deyirsiniz. Lakin video görüntüdə görünür ki, sürücünün həmin yola daxil olduğu yol ayrıcında bir tərəfli yola daxil olduğunu, sola dönməyin qadağan olduğunu, yaxud giriş qadağandı nişanlarından heç biri yoxdur. Deməli, sürücü qaydanı pozmayıb, lakin həmin yolun əks tərəfindən gələn sürücülərin qarşısında isə yolun bir tərəfli olduğunu göstərən nişan var. Belə halda qəzalar qaçılmaz ola bilər. Bu uyğunsuzluğun səbəbi isə sözsüz ki, ərazidə olan yol hərəkəti nişanlarının çatışmazlığıdır. Xəbər tərəfimizdən işıqlandırılan zaman aidiyyət orqanları dan xahiş etmişdik ki, mümkün olan ən qısa zaman ərzində bu uyğunsuzluq aradan qaldırılmalıdır. Artıq məsələyə reaksiya verilib və bu barədə Azərbaycan Respublikası Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən patrul aza rəsmi məktub da göndərilib. Məktubda bildirilir ki, xəbərdən sonra idarə əməkdaşları həmin əraziyə baxış keçiriblər. Həqiqətən də ərazi üzrə bir tərəfli yolda və ona birləşən yol ayrıcılarında nişan çatışmazlıqları olduğu müəyyən edilib. Nişanlar Bakı Nəqliyyat Agentliyi tərəfindən quraşdırılmalı olduğundan məktubun bir nüsxəsi də onlara göndərilib və çatışmayan nişanların quraşdırılmalı olmasının məqsədə uyğunluğu bildirilib. Biz də məsələyə operativ münasibətlərinə görə Baş Dövlət Yol Polisi İdarəsinin səlahiyyətli şəxslərinə təşəkkür edirik və inanırıq ki, tezliklə Bakı Nəqliyyat Agentliyi qeyd olunan çatışmazlıqları aradan qaldırıb müvafiq nişanları quraşdıracaq. Səməndər Niftəliyev, Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul AZ.